Xankəndidən Şuşaya çıxan yolda Rusiyanın zirehli transportyoru ermənilərin idarə etdiyi Mercedes-ə çırpılıb. Bu barədə Kaliber məlumat yayıb. İlkin məlumata görə bir nəfər ölüb, biri isə yaralanıb. Müxtəlif bədən xəsarətləri alan 35 yaşlı adı açıqlanmayan şəxs xəstəxanaya yerləşdirilib. Erməni mətbuatının yaydığı məlumata görə qəza zamanı ölən olmayıb. Həmçinin sülh məramlıların həmin ərazidə yolu bağladığı bildirilib.